Salam əziz şəxslər, dəyərli izləyicilər. 6 iyul 2022-ci il tarixində keçirilmiş 3-cü qrupla üzrə qəbul imtahanının tarix suallarına baxırıq. 31-ci sualda müstəqil Azərbaycan Respublikasının beynəlxalq təşkilatlar əməkdaşlığına aid uyğunluğu müəyyən edin. ATT-ə aid olan Minsk qrupu həmsədrlər təşəssüsü yaradıldı 94. 1A-dır. B variantında Türkiyə Minsk qrup nümayəndəsi ölk ölkəsi deyil. C də yanlışdır. 93-də yox, 92-də üzv olmuşuq. Deməli 1A olacaq. 2-də NATO-da aid olan A deyil, çünki Bakı bəyanatması epək yolunun bərpası üzrə Beynəlxalq konfransın aiddir. B variantı doğrudur. Azərbaycan 94-cü ildə NATO-nun sülh mühafizə tərəfdaşlıq proqramına qoşulub. C variantı yanlışdır. Biz bu təşkilata üzv deyilik. BMT-ə aid olan A olmayacaq. A deməli NATO-ya aiddir. B variantı iç beynəlxalq təşkilatı BMT deyil, İslam Konfrans təşkilatıdır. C variantı düzgün fikirdir. 92-nin martında üzv olmuşuq. 1-də A, 2-də B, 3-də isə C, yəni doğru cavab 31-də E olacaq. Sasani imperiyası mövzulu olduğu illərə uyğun gəlir. Sasani imperiyası 226-651-ci illərdə mövcud olub. Bizans imperiyasının yaranması 395, o dövrə düşür. Xəzər xaganlığının sübutu 965, o dövrdə deyil. Xalqların böyük köçü Eram Eramızın 4-cü əsrinə aiddir. Əməvlərin hakimiyyətə gəlməsi 661-ə aidd deyil. Yəni, Sasanilər o vaxt sübut etmişdi artıq. Axun dövlətinin yaranması 4-cəsin sonları aiddir. 135 33-cü sualda uyğunluğu müəyyən edin. Romada paçalıq və imperiya dövrüdür. Plebeylər orduda xidmət etmələri bu paçalıq dövrünə aiddir. Hər bir vətəndaşın tutduğu vəzifəyə görə əmək qalməsi bu paçalıq dövrünə aidd deyil, respublika dövrünə aidd deyil. Patristlərdən ibarət ağsaqlar şurasının mövcud olması, ə, bəli, senat adlanırdı və patşahlıq dövründə vardı. 1A C olacaq. İkinci tərəf isə gladiator döyüşləri, Eramızın 3-cü əsri, e, respublika dövrüdür. Qulların öldürülməsinin qadağan edilməsi Eramızın 2-ci əsri, imperiya dövrüdür. Rom ordusunun Amit döyüşündə Alban qoşunları ilə toquşması 329 imperiya dövrüdür. 1A C, 2B C. Doğru cavab 33D olacaq. 34-də uyğunluq gözlənilib. A variantı burada yanlışdır, çünki 1920-ci ildə miqricat haqqında qanun ümumiyyətlə Calvin Coolidge dövrünə aiddir və ona görə də burada A və C variantını çıxırıq, hər ikisi yanlışdır. B variantı da yanlışdır, çünki Wagner qanunu Franklin Rooseveltə aiddir, 30-cu illərdə Woodrow Wilsona aid deyil. D variantı da yanlışdır. Dollar diplomatiyası Ulyan Taftın siyasətidir, Woodrow Wilsonun deyil. Amerikan iş biznesləri şüarəsilə sürülmüşdür. Calvin Coolidge-ün dördündə E variantı doğrudur. 35-ci sualda Ərdəbil şeyxlərinin deməli varisi İsmailin başçılıq etdiyi Qızılbaş qoşun Xırvanə yürüş etdi. Burada cəbaha döyüşündən söhbət gedir. Bu döyüşün və bundan sonraki proseslərin məntiqi nəticəsi soruşulur. 1 olmaz, çünki Xırvançların sübutün 538-dir. 2 olacaq Deməli bu mübarizə nəticəsində Şirvanşların xəzədəsinin bir hissəsi ələ keçirilmişdir. Şirvanda yerli suvar hakimiyyətindən son qoyuldu. Yanlışdır. Dərbəndlər hakimiyyətinə davam edirdi. Qızılbaşlar Şamaxı və Bakını tutdu. Düzdür. 4 də 2 və 4 Vahid Azərbaycan dövlətinin yaradılması 1551-ci il Şəki hakiminin tutulması ilə başa çatıb. Doğru cavab olacaq 2 və 4 D variantı. 1945-70-ci illər arasındakı dövrə aid olmayan ifadələr. Marshall Planı 48-ci ildir aiddir. Reqanomika 80-ci illərdir. Ronald Reagan aiddir. Aid deyil. Böyle cəmiyyət 60-cı illə Lyndon Johnson aiddir. Bu dövrə 3-cü yol siyasəti 90-cı illərdir, Bill Clinton aiddir. Aid olmayacaq. 1974-cü ildir və aiddir bu dövrə. 2 və 4 aidd deyil, doğru cavab C variantı olacaq. 37-ci sualda Seyit Cəfər Bişəvərin rəhbərlik etdiyi milli hökumət dövründə 1946-cı ilə həyata keçmiş tədbirlər aidd deyil. Bişəvərin 46-cı il tədbirləri, 4 əsas tədbir var. Aqrar qanun, yəni 1 tərz universitet, yəni 3 əmək haqqında qanun, yəni 4. E, burada doğru cavab 2 və 5 olacaq. 2 və 5 e, deməli aittir 45-ci ilə. Heç o dövrdə millət hökumətdə yaranmamışdı. Doğru cavab olacaq A variantı 2 və 5. Böyük Səciq dövlətinin 11-cisinin 40-50-ci illər tarixi üçün Səciyəvi idi. Paytaxtın Nişapurdan Rey şəhərinə köçürülməsi bu 1043 aittir. 2 e, Anadolu həmişəli türk torpağı bu Malazır döyüşünün nəticəsidir 1071. 3 Məlik Şahın dövrüdür. Məlikiyyətin Şah 1072-ci ildən etibarən hakimətə gəldiyi üçün aidd deyil. Abbas Ərəf xilafətinin Səciq Türklər tərəfindən əstəzar vəzifə salınması 1055-ci ilə aiddir. Doğru cavab 1.4 C variantı olacaq. 39-cu sualda Sultan I Səlim və Sultan Süleyman qanunun ümumi cəhətləri. Hər ikisi səhv dövlətlə müharibə aparıb. Bəli, 1514-55-ci il mərhələsini başlandıran Səlimdir, bitirən isə Sultan Süleyman qanunudur. Bir oxşardır. Bütün Azərbaycan Azərbaycan ələ keçirilməsi heç bir sınaq deyil. Avropa dövlətlə müqabla bağlaması hər ikisinin oxşar cəhətidir. Sultan Süleyman qanunu onsuz da Avropada müharibələr aparıb, Avstriya ilə müqabla bağlayıb, məsələn Ədrinə. Sultan Səlim də həminisinin deməli o səfərlərlə müharibə başlamamışdan öncə müharibə hazırlığı mərhələsində Avropadakı müharibələri dayandırır və müqaviləni zəyləyir. 3 doğrudur. E, oxşar cəhətdir. Yəni Vianan tutulması e, bu oxşə bir səbəb deyil. Doğru cavab 1 3 E variantı olacaq. 20-ci əsrin əvvəlləri şimali və cənubi Azərbaycan mədəniyyəti tarixinə aid ümumi cəhət. E, satirik mətbuatın fəaliyyət göstərməsi. Elə bu cavab bu olacaq burada. 20-ci əsr əvvəli şimali Azərbaycan, məsələn, Molla Nəsrəddin jurnalı, cənubi Azərbaycanda da e, Azərbaycan qəzetindimi olar, o inqilab dövründə e, satirik mətbuatın nümunəsi olaraq yəni satrıq mətbuat fəaliyyət göstərirdi. Bəli, A variantı düzgündür. Qalan digər variantlar, məsələn, B, C, D, E hamısı Şimal Azərbaycan 19-cu əsr tarixinə aiddir. Keçirik, deməli, 41-ci suala. 41-ci sualda 11-ci əsr ortasında Vahid Xristiyan kilsəsinin parçalanmasının başlıca səbəbi 11-ci əsr ortələri 1054-cü ildə Xristian kilsəsi iki yerə parçalandı. Bunun səbəbi Xristian kilsəsinə rəhbərlik etmək uğrunda Papa ilə Bizans patriarxı arasında gedən mübarizə idi. Bu cavab da əks olunub B variantında. Azərbaycanın 1870-ci il on dörd məktəb islahatı ilə Rusiyadakı 61-ci il kəndli islahatının ümumi cəhəti A variantı heç bir sənaye deyil, B doğrudur. Çünki ə, hər ikisi sahibkâr kəndlərinə aidd idi. Əlavə olaraq Fərqli cəhət oydu ki, 61-ci il Rusiyadakı stat həm də dövlət şəhərlərini şamilə olunmuşdu. Bizdə isə yalnız sahibkarlara. Nəticə itibarlə B oxşar cəhətdir. C variantı öd ödəntisiz məsələsi yanlışdır. D variantı dövlət şəhərləri Azərbaycan tarixinin Azərbaycanın adiyəti yoxdur. E variantı isə vəsait verilməməsi yalnız Azərbaycana aiddir. 43-cü sualda Venn diaqramı 17-ci əsrin ilk üzübü, yəni 1700-1725 aralığı 18-in son üzübü, yəni 1700 Deməli, e, 75 1799 aralığı. E, o dövrdə e, Venn diaqramını tamamlamaq lazımdır. Rusun hərbi təcavüzünə məruz qalması bu A ortada olacaq. Çünki e, 1722-23 Pyotrun yürüşi 1-ci rübündə 18-ci əsrin, 18-ci əsrin son rübündə də Yekaterina Zubovu göndərməsi 1796. A oxşardı. Şirvan yarımstəqil xanlıq Osmanlı tərkibində qalır. Bu 1724 İstanbul müqaviləsinin şərtidir. Deməli B aittir, sol tərəfə B aittir. Ağam Mehmet Şah Qacarın Qarabağələ keçməsi 1797, deməli sağ tərəfə, deməli B sol tərəfə aiddir. Birə, C isə sağ tərəf 2-yə aid olacaq. Qarabağ döyüşü ümumiyyətlə 18-ci əsr, 19-cu əsrdir. Bir sıra bölgələrdə sərvə hakimiyyətinə qarşı isyan. Nəzərə alınsaq ki, 1707, 1711, 1719 sərvələrdə isyanlar var. 1-ə aid olacaq, çünki 18-ci əsrin son rüblündə sərvə dövləti yox idi ümumiyyətlə. Deməli 1 olacaq B, E 2 olacaq, C, 3 olacaq A variantı. Doğru cavab burada C variantı olacaq 43-də. 44-də uyğunluğunu müəyyən edin. Səfəvi dövləti 17-ci əsrin 1-ci yarısı və 17-ci əsrin 2-ci yarısı. Niyazabad döyüşü ümumiyyətlə 16-cı əsrdir. 1583-ə heç birsinə aid deyil. İrəvan azad edilməsi ilə Çuxursəd vilayətinə səhavi hakimiyyəti bərpa edildi. Bu 1612-ci il mərhələsinin əvvəlində ə, olmuş hadisədir və aiddir Şah Abbas tərəfindən azad edilmişdi. İngilislərin hərbi kö donanmasının köməyi ilə Hərmüz azad edildi. Bu da 1622-ci ilə aiddir. Deməli 1 BC olacaq. İkinci tərəf isə Rusiyanın şimalı Qafqazı möhkəmləmə cəhdlərinə qarşı mübarizə aparıldı. Bu 1653-62-ci ikinci Şah Abbasın dövründə olmuşdur, aiddir. 17-ci əsrin ikinci yarısı. Mərn sülh müqaviləsi bu 1618-ci ilin birinci yarısıdır. Azərbaycan torpaqlarının Osmanlılardan azad edilməsi 17-ci əsrin ikinci yarısı. Belə bir problemimiz yox idi, çünki səfərlər 1639-cu ildə qəsd kirindən artıq müharibəni dayandırmışlar. Doğru cavab burada 1 B C, 2 isə A olacaq. E, yəni B variantı. 44-cü sualda. 45-ci sual. E, deməli Məhəmməd ibn Şəttadın müstəqil əmirlik yaratdığı ərazini xəritədə göstərin. Məhəmməd ibn Şəttadın müstəqil əmirlik yaratdığı ə, ə, ərazi ə, Dəbil əmirlikdir. Dəbil əmirliyi Azərbaycan qərbində yerləşir. Yəni 3 olacaq E variantı. Hadisə-nəticə əlaqələrinin doğru verildiyi ə, cavabı müəyyən edin. Albaniyanın Sasanilər dövlətlə müttəfiq olması, Sasanilərin Abbasiləri məğlub etməsi bu yanlış fikirdir. Ə, çünki ə, Sasanilərin Abbasiləri məğlub etməsi, yəni Abbasilər və Sasanilər həqiqətən eyni dövrdə ə, hakimiyyətdə olmayıblar. Yanlışdır bu. Həmidan şəhərinin ərəblər tərəfindən tutulması, Alban üçün də Cavanşin ərəblərə qarşı mübarizənin dayandırması bu da yanlıştır. Bu B c variantında ə, Sasanilərin süqut səbəbi Hilat şəhər yaxınlığında Ərəb-Xəzər döyüşü deyil. Ə, D variantında Həftaslar döyüşündə Xürrəmlər qalib gəlmişdi, yanlışdır. E variantı isə 2-ci Bələncər döyüşüdür, 653-cü ildə olan. Orada da Xəzərlər Ərəbləri məğlub etmişdi. E variantı düzgündür. Taypinlər hərəkəti üçün səcəcəvi deyil. Ə, taypinlər xarici qüvələrin müdaxiləsi ilə həyata keçirilmişdi. Bəli, orada İngilt İngiltərə, Fransa, Avş dəstək verirdi Mancurlara. Demokratik Respublika qurulması B variantı yanlıştır. Demokratik Respublika deyildi orada yaradılan. Bu 1911-13 İnqilabında orada respublika yaradılmışdı. Prezident idarəsu luna məhəlləsi. Yəni tayfimlər hər şeyinə aid deyil B variantı. Fərdə qaydalarına qarşı yönəlir. Düzdür. Vergiləri azaltmışdı o. Onlar çünki dövlət qurmuşdular tayfimlər özləri və vergiləri azaltmışdılar. Düzdür. Bərabərlik ideyasını təbliğ edirdilər. Düzdür. Orda qadınçı hüquq bərabərliyindən söhbət gedirdi. 48 müqənnə və isyanlı xürrəmlər hərəkətinin ümumi cəhəti. Hər ikisi ərəb əsərlərinə qarşı olub. Müqənnə mərkəz asiyədir, xürrəmlər isə Azərbaycan da ərəb xalığına qarşı olan isyandır. Doğru cavab D variantı olacaq. O bir variantlar hamısı yanlışdır. A məğlub olubdular. B Azərbaycan da olmayıb hər ikisi C ərəblərə qarşı olmuşdur. E variantı əməvlər yox Abbasilər dövründə olduğu üçün yanlışdır o bir variantdır. Ağqoyunlu dövlətinin 15-ci əsr tarixinə aid ə aittir. Şimalda Şirvanşah dövlətlə həmsərhəd olması doğrudur bu. 1. Səhvi dövləti 15-ci əsrdə yoxdur. E Şərur dövlətinin məğlub olması 1501-16-cı əsrdir artıq o. Qızıl Orda dövlətinə qarşı Rusiyə ittifaq qurulmayıbdı. E Rusiyə belə bir cəhd edilib amma alınmayıb. E Osmanlı dövlətlə müharibə 1472-73 doğru fikirdir. 1 e və e deməli 5 olacaq A variantı. 50-ci suala keçirik. Deməli, 50-ci sualda Monqolların Azərbaycanə ikinci yürüşünə ə, aid deyil. Dərbənd şəhərinin işğal edilməsi 1339-a aittir. Gəncə şəhəri 1335-də tutulub, doğrudur. C variantı cavab olacaq. Eldənizlərin subutu Xarizmşah cəlalətinin yürüş nəticəsində olubdu. Ə, Marağa şəhəri tutulub, Təbiz şəhəri tutulub. Bütün Azərbaycan tutulub ümumiyyətlə ikinci yürüş nəticəsində. Doğru cavab burada C variantı olacaq. Azərbaycan Xalq Cümhuriyyəti hökumətlərinin Tiflis və Bakı dövrünə aid ümumi cəhət, parlamentin fəaliyyət göstərməsi, xeyr, Bakı dövrünə aiddir. E, hökumət kabinetin yalnız sifətli Xan Xoyskin başlığı etməsi xeyr. Bakı dövründə nisbəti üstbədir rəhbərlik elib. C variantı hökumətlə yanlışdır. Belə bir seçki keçirilməyib. Sadəcə belə bir seçki keçirməsi haqqında qanun qəbul edilib. D variantı yanlışdır. Çünki Bakı XRKs və Sentrakas bir diktatorası Bakı dövründə artıq yox idi heç birisi. Müəyyən müddət e, Milli Şura fəaliyyət göstərməsi doğru cavabdır. Ətfisdə e, Milli Şura var idi, Gəncəyə gələndə ləğv olundu. Hökumətimiz Bakıya köçəndə e, isə Milli Şura qısa müddət fəaliyyət göstərir parlament yaradılana qədər noyabr 16-da fəaliyyətini bərpa eləmişdi. O zaman da hökumətimiz Bakıya köçmüşdü artıq. E oxşar cəhətdir. Qəzalar aid uyğunluğu müəyyən edin. Deməli 1, 2 və 3 verilibdi. 19-cu əsrin 2-ci yarısında ərazisində ilk mərkəzləşdirilmiş telefon stansiyasının işə salınması bu Bakı olacaq, 3-ə aiddir. 19-cu əsrin sonunda burada 2 şəkil 1 Quba, 3 Bakıdır. 19-cu əsrin sonunda ərazisində Rus imperiyasına aidmiş staflardan ilk müəssisə heç birinə aid deyil. 20-ci əsrin əvvəlində ərazisində neft çıxarılmasına başlanması Quba qəzasına aiddir bu. Deməli, D variantında ərazisində şimali Azərbaycanda 19-cu əsrin son rübündə əhalisinin sayına görə ikinci böyük şəhərin yerləşməsi. Bu Yelizavetpol quberniyasına aid ola bilər, Gəncə şəhərinə söhbət gedir. Ərazisində Qafqaz və Leonadlana şəhərin yerləşməsi bu isə deməli Nuxa olacaq ipəyinə görə. Deməli, o da isə şəkil qəzasıdır, e, Nuxa qəzasıdır. Deməli, doğru cavab e, olacaq burada 1 e, C variantı, 2 E y variantı, 3 isə A variantı. 53-cü sualda xronoloji ardıcıllığı müəyyən edin. Atillanın Xəzərlər üzrə təbii etməsi 448, Avropa Hun dövlətinin yaranması 374, Qərbi Roma imperiyasının yaranması e, 300 e, deməli 95. İkinci Gödrük dövlətinin yaranması isə 682. Doğru ardıcıllıq 2 3 1 4 şəklində olacaq. İkinci Yekaterina hakimiyyət dövrünə aiddir. Qırım xanlığının Rusiyaya birləşdirilməsi 1783 aiddir. Şimal ittifaqının yaranması Pyotrun dövrünə aiddir. Respostpolita torpaqlarının bölüşdürülməsi 1795-də başa çatır. İkinci Yekaterina hakimiyyət dövrüdür. Rusiya Baltik dənizini sıxışdırması I Pyotrun hakimiyyət dövrüdür. İkinci Yekaterina hakimiyyət dövründə Qara dəniz sahilərini sıxışdırıblar. Şərqi Udislan Rusiyanın protektoratına çevrilməsi 1783, Qırımla eyni ildədir. Bu da aiddir. 1 3 5 olacaq doğru cavab 54-də. 55 ikinci e, Qarabağ müharibəsinə aid sualdır. 2020-ci il dekabrında e, deməli Vətən ikinci Qarabağ müharibəsinin yekunları ilə bağlı e, Azərbaycan Respublikasının prezidentinin imzaladığı fərman və sərancamlara görə Vətən müharibəsi şəhidlərin əziz xatirəsi ölkə üzrə 1 dəqiqəlik sükutla yad edildi. Doğrudur. Şəhid ailələrinin təminatını dəstəkləyən Qarabağ təlşiş fondu yaradıldı. Xeyr, bu Yaşat fondu olmalı idi. Ki, yanlışdır. 8 Noyabr Anım günü təsirlidir. Xeyr, bu Zəfər günüdür. Anım günü 27 Sentyabrdır. Vətən müharibəsi qəhrəmanı fəxri ad orada ödəmələr təsirlidir. Doğrudur. Vətən müharibəsi memorial kompleksinin yaradılması nəzərdə tutulurdu. Bəli, doğrudur. Doğru cavab burada 1, 4 və 5 ə, olacaq. Paleolit və Mezolit dövrlərinin ə, oxşar cəhətləri İstihsal təsərrüfatının mövcud olması, istehsala keçid mezolit olduğu üçün oxşar cəhət ola bilməz. Təsərrüfatda daş alətlər üstünlü təşkil edir, doğrudur. İnsanlar rabitəlinqə malikdir, doğrudur. Üst paleolit və mezolit, yəni üst paleolitin paliyolit, tərkib hissəsi olduğu üçün ağıllı insan Homo sapiens hər kəsinə aiddir. İnsanların ovçuluqla məşğul olması hər kəsinə aid olacaq, təbii ki, ulıcma mövcud olması mezolit dövrünə aid deyil. Doğru cavab 2 3 4 olacaq. İskit e, padşahlığı, Atropaten dövləti, Albaniya dövləti, Fraspa döyüşündə qalib gəlməsi bu e, aiddir Atropatenəyə, ER 36-cı il. Roma e, sərüşirdisi Pompey ilə sülh bağlanması bu aiddir e, Albaniya dövləti, ER 65. Əhmənin imperiya ilə müttəfiq olması heç bir sinə aid deyil. E, daha sonra ER 7-ci səyraması İskit padşahlığına aiddir. E variantı ER 6-cısının 2-ci əsrü bu toqraması heç bir sinə aid deyil. Doğru cavab olacaq 1D, 2A, 3 isə B olacaq. Deməli, mənbə sualında səlib yürüşlərinin ad mənbə sualıdır. Papa 3-üncü Innokenti bütün Avropanı yeni səfərə çağırması mövcud siyasi qarşılıq səbəbindən Avropa dövlətləri tərəfindən bir o qədər də müsbət qarşılanmadı. Papa 3-üncü Innokent rəhbərlik etdiyi gürüş 4-üncü səlib yürüşüdür. 4-üncü səlib yürüşü olub, hələ Papağın öz təşəbbüsü ilə və burada fərqli situasiyalar olubdu, fərqli məsələlər olub, hələ suallar da onun ətrafındadır. 58-ci sualda sələfçilər ilk başda məmbədi azad etmək istədikləri şəhərdən əvvəl hansı ölkəyə hücum etməyi planlaşdırmışdılar? Əvvəl hücum etməyi planlaşdırmışdılar Misrə. Yəni əslində 4-cü səliq üçün Misrə olmalı idi. Onların fikrini ə, deməli dəyişdirmişdi Venesiya. Venesiya onların fikrini dəyişdirib onları Bizansa yönəltmişdi. 8-ci sualın cavabı Misir olmalı idi. 59-cu sualda Mənbədə vəsitə ilə yürüşün istiqamətinin dəyişdirilməsində Venesiyalıların məqsədi. Bayaq dediyimiz məsələdir. Venesiyalılar bu yürüşün istiqamətini niyə Bizansa dəyişmişdi? bunu bucurl yazmaq olar. Deməli Bizans Venesiyanın dəniz ticarətində əsas rəqibi idi və onu sıradan çıxartmaq istəyirdi. Məqsədi budur. Dənizdə ticarətə birinciliyi ələ almaq, hegemonluğu ələ almaq, ağallığı ələ almaq. Yəni bunlar eyni səpkdə cavablardır hamısı. Əsas məqsəd Bizansı öz rəqibi kimi sıradan çıxartmaq idi. 60-cı sualda isə mənbədə bəhs edilən yürüşün, yəni 4-cü yürüşün iki nəticəsini yazın ə bunu yazmaq olar. Deməli 4-cü səlib yürüşün nəticəsində Bizans tutuldu, Konstantinopol tutuldu. Müqəddəs Sofiya məbədi qərat edildi. Daha sonra Latın sərbsəl öz dövlətini qurdular, Latın imperiyasını qurdular. Bu onların əsl məqsədinin qəralətçilik olduğu üzə çıxdı və səri, yəni bu səhifədə cavablar deməli səlib yürüşlərinin başda bular yazmaq lazımdır ki, bu yürüş nəticəsində Konstantinopol tutuldu, müqəddəs Sofiya kilsəsi məbədi qərat edildi. Səlxcər öz dövlətini qurdular, Latın imperiyasını qurdular. Bu cavablar hamısı doğru cavablardır. İmtahan barədə sualınız olsa şərh bölməyə qeyd edə bilərsiniz. Sağ olun.